Bugün Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinkinin dəvəti əsasında Amerika Birləşmiş Ştatlarına işgüzar səfərə yola düşüb. Xarici İşlər Nazirliyinin məlumatına görə səfər çərçivəsində Dövlət Katibi Blinkin ilə iki tərəfli görüşün, eləcə də Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında iki tərəfli saziş layihəsi üzrə danışıqların növbəti raundunun keçirilməsi də nəzərdə tutulub. Bu ilin yanvar-aprel aylarında Bakıda muzla işləyənlərin orta aylıq nominal əmək haqqısı 1172,4 manat təşkil edib. Bakı Şəhər Statistika İdarəsinin məlumatına görə paytaxtda muzla işləyənlərin orta aylıq nominal əmək haqqısı 2022-ci ilin müvafiq dövrünə nisbətən 9,9% artıb. Qeyd edək ki, bu ilin yanvar-aprel aylarında muzlu işçilərin orta aylıq nominal əmək haqqısı 2022-ci ilin müvafiq dövrü ilə nisbətdə 10,8% artaraq 913,9 manata çatıb. Rusiya ilə İran arasında uçuşlar intensivləşib. Bunu Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələri nümayəndəsi Yuri İqnat deyib. Ümid edirəm ki, beynəlxalq ictimaiyyət Rusiya ilə İran arasında hərbi əməkdaşlığı dayandırmaq üçün hər şeyi edəcək. Silahların dəniz yolu ilə çatdırılması da mümkündür deyə Yuri İqnat vurğuluyub.